Erməni elitaları birləşərək Nikol Paşinyanın baş nazir postundan istifasını tələb etdilər və Ermənistan prezidenti Armen Sarkisyan onların vasitəçisi oldu. Publikaz xəbər verir ki, bu sözləri erməni siyasi strateq Vigen Akopyan bildirib. Onun sözlərinə görə, Ermənistanın 2-ci Qarabağ müharibəsindəki məğlubiyyətindən sonra başlayan siyasi həyatında izah olunmaz bir xaos hökm sürür. Akopyan qeyd edib ki, İndiki vəziyyətdə zaman baş nazirə qarşı işləyir. Müxalifət uzun müddət aksiyalar keçirə bilər, küçələri bağlamağa və ya başqa bir şey etməyə çalışa bilər. Ölkənin gələcəyindən hökumət məsuliyyət daşıyır. Eyni zamanda ölkədə nə qanuni iqtidar, nə də müxalifət real gücə sahibdir. Ermənistandakı ən pis variant göz qabağındadır. Total anarxiya hökm sürür. Zaman hakimiyyət və Ermənistana qarşı işləyir. Buna müqavimət göstərmək üçün ciddi mənbələr görünmür. Təcrübə göstərir ki, azərbaycanlılar istədiklərini əldə edirlər. Mütəxəssis Ermənistanın baş nazirinin məğlubiyyətindən dərhal sonra istefa verməsini məntiqli hesab edir. 25 dekabrda Ermənistanın baş naziri 2021-ci ildə erkən parlament seçkiləri keçirilməsi mövzusunda siyasi qüvvələrlə məsləhətləşmələr apardığını elan etdi. Baş nazir bununla iki əsas məsələnin həlli üçün vaxt qazanmağa çalışırdı. Mövcud təhlükəsizlik zəmanətləri və siyasi gələcəyinin təmin edilməsi. Siyasi şərtçi Ermənistan prezidentinin gediş ehtimallarını da dəyərləndirib. Baş nazirin erkən seçkilərə hazır olduğunu açıqladığı görüşdən sonra ona getməsini təklif edən vasitəçi Armen Sarkisyan oldu. Prezidentin şəxsiyyətinə gəlincə, Məxməri inqilabdakı müşahidə ilə məhdudlaşmırdı. Siyasi sahədəki əsas oyunçular bunu daha yaxşı başa düşürlər. Bir vasitəçidən danışarkən bunun yalnız söz daşıyan olmadığını başa düşməlisiniz. Onun 2018-ci il hadisələrində rolunu nəzər alaraq Paşinyanla daha açıq danışmaq hüququna malik olduğunu deyə bilərik. Düşünürəm ki, Sarkisyanın müəyyən missiyası var. Bundan sonra o özü də gedə bilər. Siyasi strateqə görə 2018-ci ildə hakimiyyət dəyişikliyinin səbəbi bir reallığa çevrildi. Planlaşdırılan hər şey həyata keçirilməyibsə, gələcək hadisələr dövlətçiliyin tamamilə itirilməsinə səbəb ola bilər. İndi suverenlik səviyyəmizi təhlil edərək deyə bilərik ki, faktiki olaraq bu suverenlik mövcud deyil. Kopyan vurğulayıb ki, Nikol Paşinyan və komandası hakimiyyətə nə üçün gəldiklərini və onların nə gözlədiyini bilirmiş. Vice-spiker Lena Nazaryan bir dəfə Qarabağ məsələsinin onların əlinə verildiyini söyləmişdi. Nazaryan bu barədə danışırsa, deməli hakimiyyətdə belə söhbətlər olub. Çox güman ki, onlar ya da hazırçı rəhbərliyin bəzi nümayəndələri hakimiyyətə gəldikdən sonra onların nə gözlədiyini başa düşdülər. İndi Ermənistanın bölgədəki rolundan danışmaq çox çətindir. İndi nə Qarabağın, nə də Sünikin, hətta Ermənistanın özünün təhlükəsizliyinin qarantı yoxdur. Bu vəziyyətdə təhlükəsizlik məsələləri birbaşa Rusiya ilə əlaqəlidir. Rusiyalı həkimlərin olduğu xüsusi təyyarə Moskvadan İrəvana uçub. Publikaz xəbər verir ki, həkimlərin 11 yanvarda Prezidentlər İlham Əliyev və Vladimir Putinlə görüşündən əvvəl Ermənistanın baş naziri Nikol Paşinyandan qan analizi götürəcəyi bildirilir. Həmçinin Rusiya paytaxtına vacib danışıqlara getməyə hazırlaşan yüksək rütbəli erməni rəsmilərindən də koronavirus üçün qan nümunələri götürülməlidir. Rus həkimlərin İrəvana gəlişi ilə bağlı məlumatı Rusiyanın erməni əsilli məşhur media maqnatı News Media nəşriyyat evinin rəhbəri Aram Qabrelyanov Ermənistanın baş naziri Nikol Paşinyan ətrafındakı mənbələrinə istinadən təsdiqləyib. Onun verdiyi məlumata görə hazırda həkimlərin bir qrupu Ermənistanın baş nazirinin iqamətgahındadır. Paşinyan artıq qan testindən keçib, ikinci qrup İrəvandakı hotellərin birində yerləşib. Paşinyanın şəxsi təyyarəsinin pilotlarını və baş nazir ofisinin ehtimal ki, onunla birlikdə Moskvaya uçacaq olan daha 6 əməkdaşını testdən keçirməlidirlər. Xatırladaq ki, həkimlərin İrəvana gəlişi
Habelə Ermənistan hökuməti nümayəndə heyətinin Moskvaya gözlənilən səfəri barədə rəsmi məlumat hələ verilməyib. Bundan əvvəl Ermənistanın baş nazirinin epidemioloji vəziyyətlə əlaqədar özünü təcrid etdiyi açıqlanmışdı. Nikol Paşinyan və ailəsinin 2020-ci ilin yayında koronavirusa yoluxduğu və sağaldığı məlumdur. Prezident İlham Əliyev ilə Paşinyan Moskva kapitulyasiyasını rəsmiləşdirən müqavilə imzalayacaq. Publikas xəbər verir ki, bunu Ermənistanın Mediaport Telegram kanalı Ədliyyə Nazirliyindəki mənbələrə istinadən yazır. İmzalanacaq müqavilə layihəsi hazırdır. Konstitusiya mətninə uyğunlaşdırmaq üçün bu gün Ədliyyə Nazirliyinə göndərilib, mənbə bildirir. Müqavilə Ermənistan tərəfindən Qarabağın Azərbaycan ərazisi kimi tanınması və dövlət sərhədinin bərpasının rəsmiləşdirilməsindən ibarətdir. Azərbaycan Prezidenti və Erməni Baş Nazirin görüşü yanvarın 11-də Moskvada keçiriləcəyi haqda məlumatlar var. Bizim üçün fərqi yoxdur. Dağlıq Qarabağa, Xankəndinə və digər yerlərə rəsmi Bakıdan icazə almadan gedənlərə qarşı sərt tədbirlər görülə bilər. Hətta icazəsiz səfər edən diplomatların və digər şəxslərin həbsi də istisna deyil. Həmin şəxslərin izinsiz səfər etdiyi ərazilərdən güc vasitəsi ilə çıxarılması da nəzərdə tutulur. Bunu publikaz açıqlamasında politoloq Fikrət Sadıqov prezidentin 6 yanvar müşavirəsində səsləndirdiyi fikirlərə münasibət bildirərkən deyib. O qeyd edib ki, bununla da biz dünyaya bəyan edəcəyik ki, suveren ərazilərimizə icazəsiz gələn şəxslərin səfərləri qeyri-qanunidir. Burada həmin adamların rəsmi və qeyri-rəsmi şəxs olmasının heç bir fərqi yoxdur. Çünki Dağlıq Qarabağ artıq bütün dünya tərəfindən Azərbaycan ərazisi kimi tanınır. Bizim buna həm hüquqi, həm də siyasi əsasımız var. Digər tərəfdən Xankəndinə rəsmi Bakının icazəsi olmadan səfər edən diplomatlarla bağlı Azərbaycan diplomatik xətlə öz etirazlarını bildirəcək. Yəni, buna davam edəcək. Bundan başqa, həmin şəxslər persona non grata elan edilərək arzu olunmaz şəxslər siyasına salınacaq. Artıq bizim belə bir təcrübəmiz var. İcazəsiz səfər edənlərə rəsmi Bakı sanksiya tətbiq edib onları qara siyahıya sala bilər. Politoloq Xankəndinə icazəsiz səfər edənlərlə bağlı rəsmi Bakının ata biləcəyi istisna olunmayan başqa addımlardan da bəhs edib. Bizim Xankəndinə yaxın zolaqlarda hərbi birləşmələrimiz də var. Hər halda icazəsiz səfər edən diplomatlar orada hərbi güclə də üzləşə bilərlər. Bu halda istisna deyil, çünki həmin ərazilər hərbi zonadır, eyni zamanda Azərbaycanın ərazisidir. Üstəlik orada hələ də terrorçular var. Bizim hərbiçilərimiz indi də oradakı terrorçularla mübarizə aparır.